Təbii İslam dini qadınlara çox böyük dəyər verib. Necə ki, Quran-Kərimdə qadınlar haqqı surəsi var və təbii İslamdan qabaq qadınla çox pis rəftar edərdilər. İslam gəldi, o qaydaları təyin etdi və qadını ucaltdı, izzətləndirdi və rəftarlar qoydu. Və həqiqətən İslama kim əməl edərsə, hətta xoşbəxt olar. Öz həyat yoldaşı ilə, öz anası ilə, öz bacısı ilə və s. Yəni münasibətləri düzələr. Misal üçün Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurur ki, deyir, yəni insan öz həyat yoldaşına qarşı münasibəti buyurur ki, kərihə minhu xuluqan, radiya minhu xuluqan axar. Deyir, əgər sən öz həyat yoldaşında xoşa gəlməyən bir şey görsən, deyir, onun xoşa gələn tərəflərinə bax. Təbii ki, biz insanıq, hamımızda bir mənfi cəhətlər var və yəni, istər qadınlar, istər kişilər. İnsan xoşa gələn tərəfə baxsa xoşbəxt olar. Yəni bu İslam ona toxunub və axır olaraq istəyirəm Azad müəllim, əgər icazə versəydiniz. Əlbəttə ki. Bu ümumən insanların haqqa gəlişi barəsində bir iki fayda da deyim. Onunla da yekunlaşdırım. Deməli bax, bir hədisdə Muhammed sallallahu əleyhi və səlləm buyurur ki, Allah azza və cəllə qiyamət günü bir kişini gətirəcək və deyəcək ki, o kişi cəhənnəm əhlindən olur və deyəcək ki, mən əgər bütün dünyanı sənə versəydim, cəhənnəmdən qurtarmaq üçün bütün dünyanı fidyə verərdimmi? Yəni bütün dünyanı sədəqə verərdimmi? Ki, yəni özünü əzabdan, oddan qurtarasan. O deyir ki, bəli verərdim. Allah Teala ona deyəcək ki, sən yalan danışırsan. Sən yalan danışırsan. Mən dünyada ikən sənə bundan azını istəmişdim. Yəni çox azını istəmişdim. Və həmçinin mən bir həm cavanlara, həm o yəni bu dini, o xoşbəxtçiliyi şəhvətlərə dəyişənlərə bir şey demək istəyərdim ki, və dinə gələndən sonra insan o şəhvətləri hətta ən gözəl şəkildə dadır. Ən gözəl şəkildə olur. Misal üçün, bax, nədir bu dünyanın ləzzəti? Yatmaqdır, yatmaq ölməkdir. İnsan bilmir, yatsa duracaq, yoxsa yox. Yemək içməkdir, hər yemək içməkdən sonra əziyyət var. Yəni bilirik ki, yəni əziyyət var. Hətta orada böyük təfsilatlar var. Yəni insan nə yeyəndə necə olur, nətər olur. Yəni ki, istəmirəm o tərəflərə gedən. Və istər yaxınlıq etməkdir. Hətta bundan belə insan axırda nə olur? Yəni pis olur. Yəni hətta xüsusən haramda olanda xüsusən pis olur. Bunu nə qədər insanlar danışırlar. Və sonra gəzməkdir. Və onun da axırı yorğunçuluqdur. Bəli. İnsan gedir, gəzir, axırda yenə yorğunçuluq. Yəni bu qədər baxırsan ki, yəni bu qədər gedəndə sevinir, bir də gələndə. Bir gedəndə sevinir, qayıdar. Əzabdır da bu. Yəni bu qədər şeylərə həqiqətən dəyməz ki, insan yəni dinini, əbədi həyatı, əbədi xoşbəxtlik. Həm bax, yəni müqabildə baxın cənnətdə necədir? Cənnət əhli, yəni üzr istəyirəm, ayaq yoluna getməyəcək. Onun tərlə çıxacaq. O tər onlar üçün ətir olacaq. Necə ki bu hədislərdə gəlib, bu Quranda gəlib, yəni bu haqda ayələr var.